geçen yerden düşen şehirler diyor. Bir baktı o kanserlere deryavuşu dağılan, çoğu şeylerin deryavuşu kazan mədən qeyrət. Var kimdə yazır əhdədi çəksin mənə kanser, arxam dayağım var hələ sağdır, əliyək. Şahın elə ki, nərəsi dağısı yüzalandı, səqqal başına Akbəri Şəhzada o uzandı şəravra Əli Əkbəri ürəyindən, əyləşdi yerə tutdu Əbülfəzlə təyindən. Dedi eyvanəmi qolları və qurban, bax gör necə səslər bizi sultanı şəhidan. Səqqal dedi şəhzadiyə ey nur edu eynim, səbr eylə mənim aldımı səslənsin Hüseynim. Səsləndi gəl ey aləm lümmiydi fənavi, gəl aldı mənim dövrəmi Əbvan Əbəlfəz. Aləm olsun qollara qurban Əbəlfəz, istimas dua. Ya sen, nar-ı xəmindən var yeri dünya yana. Ruz-ı aşura yetişdi biz yenə gəldik sana. Andola zəhraya moğlardan, zəmin gəlməz sana. Vaxtı gər qolsun əvvəl fəzlin fərah üstə qana. Qəm yemə, qarə giyənlər yara yavərdi sənə. Baş yaranlar hamısı, Abbas edir gəldi sənə. Dəstəmən var, şirdəki. Gedim çərdalın gəlir. Şəfən burda var, göndəsəm. Biz, yox. Bir.